Heydər Əliyev Fondunun vitse-prezidenti, İdeya İctimai Birliyinin təsisçisi və rəhbəri Leyla Əliyevanın yaxından dəstəyi ilə Qubada sahibsiz itlər üçün yaradılan Sadiq Dost Sığınacaq Mərkəzi istifadəyə verilib. Artıq 2 gün içərisində 20-yə yaxın sahibsiz heyvan sığınacağa yerləşdirilib. Artık bizim sığınacağımız fəaliyyətə başlamışdır və biz burada gördüyünüz kimi 2 gün ərzində artıq 20-dən artıq sahibsiz it bura toplamışdır. Məqsədimiz burada sahibsiz itlərə sahiblənmək, onların burada müalicə eləmək, sivil yolla olan artımını qarşısına almaq. Məqsədimiz də bugün bu sahibsiz itlərə burada dostluq eləmək, onları qidalandırmaq, qayğısına qalmaqdır. Açılış mərasimində rayon rəhbərliyi, həmçinin Qubada səfərdə olan İsrail dövlətinin missiya rəhbərinin müavini, müvəqqəti işlər vəkili Doran Pəyər və Azərbaycanda heyvanların mühafizəsi İctimai Birliyinin sədr müavidi Fərid Mansurov iştirak ediblər. Onlar sığınacaqda yaradılan şəraitlə tanış olublar. Bu təşəbbüs həqiqətən də çox vacib təşəbbüsdür və analoqu olmayan təşəbbüsdür. Budur, biz çox şadıq ki, Quba icra hakimiyyəti belə bir təşəbbüs göstəribdir. Bildiyiniz kimi uzun illər bundan öncə Leyla xanım Əliyeva çağırış eləmişdi ki, sahibsizlərə sahib çıxaq. Və İdeya İctimai Birliyinin də böyük şuarı budur ki, sahibsizlərə sahib çıxaq. Həmçinin mərkəz ərazisində ən qısa vaxtda atlar, pişiklər və digər zədəli qayğıya ehtiyacı olan sahibsiz heyvanlar üçün də klinik mərkəzin yaradılacağı bildirilir. Emin Kərimov, Cabir Məmmədov, Səs TV, Quba.